Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Türkiyənin məşhur alimi Naci Görür fəlakətlərlə bağlı mühüm açıqlamalar verib. Mərmərədə gözlənilən zəlzələ ilə bağlı danışan Görür bildirib ki, adalar və Qumburqaz fayının qırılmasını gözləyirik. Şimali Anadolu fayının, şimal fayının qırılmasını gözləyirik. Minimum 7,2-7,6 bal gücündə zəlzələ gözləyirik. Dünyada heç bir ölkə bizim qədər zəlzələ hazır deyil. Kitabxana rəfləri ilə hesabatları keçmir. Zəlzələ zamanı nə edəcəyinizlə bağlı yüzlərlə hesabat görəcəksiniz. Amma edilənlər çox azdır. 99-cu il zəlzələsinin gələcəyi 70-ci illərdən bəlli idi. Əziz xalqımız nə yerli hökumətlər, nə də mərkəzi hökumət xəbərdarlığımızı eşitmədi. Biz də Elazığ zəlzələsi ilə bağlı xəbərdarlıq etdik. Elazığ bizi alqışladı, zəlzələ baş verəndə isə heç kim heç nə etmədi. Gəmlik və Bursa üçün birinci dərəcəli zəlzələdən bəhs edilir. Bu iki faydadan dəfələrlə bəhs edirik. Bu sizin üçün yeganə təhlükə deyil deyə o qeyd edib.